Cavad müəllim, görün, neçə yaşından ifa edirsiniz Cavad müəllim? Mikrofona zəhmət olmasa buyurun. Bilirəm ki, nağara ifaçılığından başlamışsınız siz. Bəli, 5-ci sinifdən elə mən başlamışım oxumağa, təsəvvür edin. Maşallah, peşəkar deyək də, artıq xalq sizi tanıyırdı, sevirdi. Bu neçə yaşdan olardı? Yəni, neçə ildi? 53 ildir ki, sənətdəyəm. Maşallah. Mən açıqlama verim bayaqki suala. Neçə yaşınız var, ay Cavad müəllim? Bax, dünyanı götürək, şərq musiqisin. Hindistanda iki qadın var. Birinin 88 yaşı var, birinin 89 yaşı. Lata Mankeşkar, Aşa Ponsti hələ də oxuyurlar. Onlar üçün cəmaat özün şəhid eləyir. Dəhşətdir. Əgər müğənninin yaradıcılığı varsa, öz üzərində daima işləyirsə, deməli, həmişə o gündəmdədir. Baxın, mən 53 ildə sənətdəyəm. Siz mənə dəvət edirsə, mən gəlirəm. Efrər mənə dəvət edir, mən vaxtaşırı Azərbaycan televiziyasına dəvət olunuram. Və təsəvvür edir ki, mənim oğlum Cavid Cavad oğludur da, aranjimanları bilirsiniz də. Bəli, tanıyırım. Bir studiyamız burada var, Bakıda. Bir studiyamız da Lənkəranda. Təsəvvür edin ki... Cavid burada çalışır. Bəli. Mən dayanmaq bilmirəm, Cavidin... İndi oxuduğum mahnıların hamısı aranjimanı Cavidindir. Maşallah. Cavidin hələ 31 aranjimanı qalıb mən oxumağa. Niyə özünüz oxuyursunuz? Bax, verin başqa müğənnilərə də oxuyurlar. 31 aranjimanı. İndi yavaş-yavaş olar da bir-bir inşallah. Mən üzərimdə daima işləyirəm. Bu qüvvəni mənə o ulu tanrı verib, ondan həmşə razıyam. Allah bol eləsin qüvvənizi, canınızı sağ eləsin. Bayaq soruşdum, neçə yaşınız var? O xanımlar gizlədir də yaşını. Bəylər çünki kərlidir mənə. 54-cü iləm. Ay, maşallah. 67 yaşdayım. 67 yaşdasın. Ama... Bax, indi canlı... İnşallah, mən hiç canlı deməzsin. Çünki siz dediniz 53 ildir sənətdəyəm. 53 il. Elə 53 yaşdan sizə verərəm. Baxın, mən bu günləri gördüm ki, ilk dəfədir ki, karantindən sonra, deməli, canlı ansambl gəlib. Mən gərək burada canlı oxuyam da. Əlbəttə. Başqa cür mümkün deyil. İndi məharətimi də canlı ifa ilə göstərəcəm. Onda olsun da elə.